Xəbər verildi ki, bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Qəbələ rayonu, Solquca kəndi yaxınlığındakı mürəkkəb relyefli dağlıq ərazidə yanğın hadisəsinin qeydə alınması barədə məlumat daxil olub. Bu barədə Yeniyevaz Koma Nazirlikdən məlumat verilib. Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları, Şimal-Qərb Regional Mərkəzinin müvafiq qüvvələri, aviasiya dəstəsinin 2 ədəd helikopteri, bir qrup yerli sakin cəlb olunub. İlki məlumata əsasən, ərazidə quru ot, kol, kos və qurumuş ağac kötükləri yanıb. Hazırda yanğının geniş əraziyə yayılmasının qarşısının alınması və söndürülməsi istiqamətində zəruri və təxirə salınmaz tədbirlər davam etdirilir.